Hər kəsə salam. Bu gün sizi Pilavcı Hilmi skripti ilə tanış edəcəyəm. Musiqisiz bəzi hissələr ola bilər. Buna görə üzr istəyirəm. Gəlin videoya. M düyməsini sıxaraq paneli aça bilərik. Hər bir pilav həyatımıza yeni bir rəng qatır dostlar. Diqqətlə izləyin. Çox yaxşıdır. İndi ən vacib hissəyə çatdıq uşaqlar. Buna diqqətlə baxın. Gülməli. Xahiş edirəm, evdə etdiyimi sınamayın dostlar.